Ukrayna silahlı qüvvələrinin düşmən üzərinə geniş əks hücum əməliyyatları davam etməkdədir. İşğalçılar isə öz növbələrində texnika və qurğuları ataraq qaçırlar. Telegram kanallarında yayılan görüntüləri sizə təqdim edirik. Ничего не залишають. Идем дивиться. Так. Перший у нас що? БТР. Рабочий. Далі йдемо. Там ще один БТР. Ось ще один БТР. Все розбулось. МТЛБ. Вафлятина, сука. Ёбана, блядь. Ёбана вафлятина. Ой, тут русский Ванька заблудился. Зараз подивимось, що можна взяти, аби дати їм пизди. Слава Україні!